Teşekkürler Kağı Salihoğlu'dan. Mikail Mənim, çok sağ olun. Teşekkür ederim. Mənə bu ses belki de deyim ki, Qubadlıdan gelir, ola bilər Laçından gelir, ola bilər Ağcabəddən gelir. Çünkü benim nənəmin biri Sarı Yataq, Qubadlı. Qubadlı. Bəli. Bir nənəm Minkətdəndir, Laçın. Laçın. Ağcabədə də Şənlik kəndi də indi bizə tamaşa eləyir. Salamlayıram. Mən...